Bugün Ermənistanda ordu günüdür. Lakin 2-ci Qarabağ müharibəsində məğlubiyyətlə üzləşənlər haqlı olaraq orduların gününü qeyd etməyəcəklər. Bunun əvəzinə baş nazir Nikol Paşinyan Yerablur qəbristanlığını ziyarət etməyi məqsədə uyğun bilib. Burada da media işçiləri onu rahat buraxmayıb. Paşinyan qadın jurnalistin hücumuna məruz qalıb. Պարոն Փաշինյան, Շուշինս ձեզ ադրբեջանական է։ Erməni yazar başnazirə qəbristanlığı göstərərək belə deyib. Niyə Şuşa Azərbaycanlarındır demişsiniz? Şuşa uğrunda döyüşənlər burada dəfn olunub. Sizsə deyirsiniz ki, Şuşa Azərbaycan şəhəridir. Biz oris haytlarını var Şuşin Azərbaycanaka. Çək haytlar arə. Duk hey kartı talis, yez des harç em talis. Yez des harç em talis, duk hey kartı talis. Duk hey kartı, o ver harçı talis, oris haytlarını var Şuşin Azərbaycanı. Paşinyan isə suala sualla cavab verib. Mən demişəm ki, Şuşa erməni şəhəri deyil. Mənim dediklərimi şəxsən sən yazılı surətdə sübut etsən, o zaman sənin sualına canlı yayında cavab verəcəm. Nə üçün voç? Bana vur. İm, hos, mirope, mirope spasek. Kəm in mec berumə, kə berek duk anzam, təxti vəra, vor yəz da hay tararəlem, yev uğıq yetərüm, yəz zər hartsin. Xatırladaq ki, yanvarın 20-sində parlamentdə çıxış edən Paşinyan Şuşa ilə bağlı danışıb. Başnazir deyib ki, Şuşanın Ermənistanın olub-olmadığı sual altındadır. Çünki Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsindən əvvəl Şuşada yaşayan əhalinin 90%-i Azərbaycanlılar olub. Bu isə təbii ki, qədim Şuşanın əzəli və əbədi Azərbaycan torpağı olduğunu sübut edir. Günay Namazova, Baku TV.